Peyman Babayi'den bir kere riskli ötürme. Gayda top yeniden Peyman Babayi. Oyundan kenar vaziyet yoktu. İndi saçla Semih Kavuş'ta tek pete. Peyman ve gol! Mehdi Sharifi məhz bu epizodda özünü yetirir. Yaxşı gördü komanda yollaşını ve Mehdi Sharifi. Mustafa Zade, Temkin Xəlizade, hər ikisi gecikmişdi Mehdi Sharifiyə və oyun ikinci sənə daxil olan Mehdi Sharifi Saşa Staminkoviçə şans gəldi. Mehdi Sharifi və 1-0 Sumqayit Kapital Bank Arenada hesabı açır. Sümdə 4-cü golunu vurur. Siyum Manroz və İsmail İbrahimliyə gol payında çatdı, amma hələ də Lorenzo Frutos'dan geri qalır. Sumqayitin yanxı hakimində. Sumqayit futbolçuları istəklərinə çatırlar. Bəli, biz təkrarı izlədiyimiz ərəfədə kün zərbəsi yerinə yetirilir. Qarşılaşmanın 12-ci dəqiqəsi və Sumqayit futbolçuları fərqlənməyi bacardılar. Mehdi Sharifi kün zərbəsi yerinə yetirilir. Daha sonra Cərmi Minaşası daxilinə. Hamının diqqətindən yayınan Mehdi Sharifi isə fürsəti əldən vermir. 1-0 Sumqayit irəli çıxdı. Sumqayit komandasının hücumunu böyütməyə çalışacaq Peyman Babayi də irəliyir. Top istəyənlərdən biri Mehdi olsa da Peyman Babayi ilə oynadı Sərtan Taşqın. Qapı istiqamətdə daha zərbə və ikinci gol. Bu dəfə də Mehdi Sharifi istəyinə çatır. Azərbaycan Premyer Liqasının ən məhsuldar futbolçusu Qarabağdan Mahir Mənətov və Neçidən Bagali Davu olub, onların daha doğrusu Mahir Mənətov 16 gol, ikinci yerdə isə Bagali Davu olub 14 golla. Mirağayev, Ervin Cəfər Quliyev, Murad Xaçayev top istəyir. Cəfər Quliyevdən diagonalı ötürmə, Səlahat Ağayev irəli çıxır və top ələ keçirir. Səlahat Ağayevin əllə hərəkəti var idi, artıq hərəkət ilə etiraf etmək lazımdır və sarı vərəqə Səlahat Ağayevə verilir. Qərar nə olacaq Səbuhi Bayramovdan? Təkrara baxırıq. Mövsüm ərzində 3-cü qolunu vura bilər. Mehdi Sharifi və top qapıdadır. Sumqayit 1-0 hesabı ilə irəli çıxır. Baksel Arenada Neftçi üzərində minimal üstünlüyünü təmin edir komandasının. 1-0. Təkrara bir daha baxırıq. Burada top ələ keçirdi Səlahət Ağayev. Ardınca əllə o hərəkət. Nəyə ehtiyac var idi o hərəkətə? Hər halda Səlahət Ağayev bunu daha yaxşı bilir, amma istənilən halda hakimin qərarı 11 metrlik cərimə zərbəsi oldu. Ardınca isə təkrardan baxdıq, Mehdi Sharifinin yeni yetirdiyi penalti.